partiyanın gənc fəalı şəhid oldu. Şuşa uğrunda gedən ağır döyüşlərdə yaralanmış Azərbaycan Ümid Partiyasının gənc fəalı Elvin Səxavətli noyabrın 22-sində şəhadətə qovuşub. 1993-cü il təvəllüdlü Elvin Səxavətli 2-ci Qarabağ müharibəsi başlayandan könüllü olaraq döyüşə getmişdi. Şuşa uğrunda gedən döyüşlərdə ağır yaralanmış və Ağcabəd rayon mərkəzi xəstəxanasına yerləşdirilmişdi. Həkimlərin ciddi səylərinə baxmayaraq Elvinin həyatını xilas etmək mümkün olmamışdı və şəhadətə qovuşmuşdu. Şəhid Elvin Səxavətli Şamaxıda torpağa tapşırılıb. Tanrı bütün şəhidlərimizə rəhmət eləsin. Onlar öz qanları ilə tarix yazdılar. Biz onları heç zaman unutmayacağıq. İnşallah Allah bütün əskərlərimizi qorusun, içində mən olmaqla. Başqa sevdəmirəm. Allah göz yolda qalanların, gözün yolda çəksin, inşallah torbalarımız olsun. Bütün analar sevinçində olsun. Mən də çoxunə gedirəm. Oradakı olanlar nə məndən artır, nə məndən əksin. Gedirəm oradakı qardaşlarımın yanına, gözüm çata qədər onları qulluğunda durum. Onların yanında olsun, onların yanında çiçəyə vuruşum.